Aprelin 12-sində Ümid Partiyasının qərargahında təklənmiş Kərküküm son olaylar və mövcud durum adlı dərmi masa keçirilib. Tədbiri giriş sözü ilə açan Ümid Partiyasının ictimaiyyətlə əlaqələr və xaricdə yaşayan soydaşlarımızla iş üzrə sədr müavini Rüfət Muradlı son günlər Kərkükdə baş verən olaylar və Azərbaycanın bu olaylara reaksiyası haqqında məlumat verdikdən sonra ilk məruzə üçün söz BAH sədri filosof alim Yasəmən Qaraqoyunluya verilib. Yasəmən Qaraqoyunlu Kərkük sorununun kökləri, bölgədə geopolitik durum, Türkiyə və Azərbaycanın üzləşdiyi sorunlar müstəvisində baş verənlərin Kərkükə də təsiri haqqında geniş məruzə edib. Düşünürəm ki, burada Kərkükün tarixindən danışmayaq, yorucu olar. Çünki tarixdən danışsaq bir nəzəriyyəyə görə türklər orada 900 il hakim olublar. Amma mənim öz baxışıma görə 900 il yox, Şumerdən üzübəri 5000 ildir türklər orada hakim olublar. Bütün bunları məqaləmdə geniş şərh eləmişəm və məqalənin sonunda yazmışam nə etməli və onu Facebookda dəfələrlə paylaşdım. Siz də sağ olun, dostlar da onu paylaşdılar. Nə etməli hissəsində yazdım ki, Türkiyə və Azərbaycan birləşmiş ordu yaratmalıdır. Bu ordu Kərkükə girməlidir və Kərkük türklərini qorumalıdır. Eyni proses Kərkük olayı bitməmiş, Kərkükdə türk problemləri bitməmiş, Suriyada türkmən eli məsələləri başladı. Amma Kərkükdən Suriyadan əvvəl Əfqanistanda başlanmışdı. Tarixdə heç vaxt Əfqanistan adlı bir dövlət olmayıb. Əfqanistan 47-ci ildə qurulub və bu torpaqlarda da yenə min illər boyu türk dövlət olub. Əfqanistan Cənubi Türkistan adlanır. Kərkükdə və ümumiyyətlə türkmən elində son durum haqda isə Bakıda təhsil alan kərkülük tələbə Yəhiyyə Mehdi məlumat verib. Biz Əraqda yaşayan türkmənlər, 3 milyon türkmən Əraqda yaşayırıq. Əraqda bütün zorlu həyatı görmüşük, bütün zor şərtlər altında yaşayırıq. Mən bunu çox danışdım, 3-4 konuşmamda, çıxışımda həb bunu dilə gətirmişəm. Bir gün biraz farklı şey danışacağım sizə. Kərkükdə, bilirsiniz ki, son 2 həftədir Kərkük valisi bir qərar çıxardıbdır. Kərkükün bütün rəsmi binaların üzərində Kürdistan bayrağını dalğalandır. Maalesef, Kürdistan bayrağına biz qarşı dəyirik. Biz Kürdlərə də qarşı dəyirik. Biz orada yaşayan bir millətik türküx. Tək silahsız, dünyada tək silahsız türk bizik. Orada yaşırıq. Maalesef, hər zaman hər kəşin gözü bizim topraqlarımızda oldu. Bizim topraqlarımız Orta Doğunun ən zəngin topraqlarıdır. Ən zəngin topraqlara sahibiq. Daha sonra Borçalı Cəmiyyətinin sədri Zəlimxan Məmmədli, Azərbaycan-İraq Mədəni Əlaqələr İctimai Birliyinin sədri Tahirə Məmmədova, Azərbaycanın keçmiş müdafiə naziri Rəhim Qazıyev, Azərbaycan Turan Ocağının təmsilçisi Altay Bozkır, tanınmış hərəkətçi Neymət Pənahlı, Bütöv Azərbaycan Ocaqları təmsilçisi Eldəniz Abbaslı, MGT təmsilçisi Sevinç Əliyeva, AK Partiya təmsilçisi Rüfət Hacıbəyli, gənc fəallar Murad Ağayev, Xanım Əliyeva, Orxan Pənahlı, Akif Seyfullayev, Ümid Partiyası icra aparatının rəhbəri Talih Əliyev çıxış edərək, Kərkükün türk dünyasının özəlliklə Azərbaycan türklüyünün bir parçası olmasına işarə edib və hər zaman türkmən elinin yanında olacaqlarını bildirdilər. Dəyirmi Masa Kərkükün mənəvi yardımla bağlı bir araya gəlməsi, özəlliklə Kərkük harayı əlaqələndirmə şurasının fəaliyyətinin aktivləşdirilməsi haqda ümumi qərarla sona çatdı.